Salam hörmətli dostlar. Bu gün Yunan filosofu Sokrat haqqında danışacağam. Dünyada elə bir şəxs varmı ki, adı Sokrat qədər dildən dilə düşmüş olsun? Bu adam əfsanəvi şəxsiyyət deyil. Həyatda real yaşamış insandır. Görən o nə etmişdir ki, 2400 ildir dünya ondan danışır. Əgər bu sualın 1-2 sözlə cavabını vermək istəsək, O söz belədir. Sokrat öz fikirlərindən keçməyib, daha doğrusu, həqiqətdən, haqqdan keçməyib, amma həyatından keçən adamdır. Sokrat elə öldü ki, ölüm onunla, onunla şərəfləndi. O təkcə necə yaşamağı deyil, həm də necə ölməyi öyrətdi. Bəlkə də bu söhbəti dostlardan bir çoxu daha dinləmək istəməyəcək, çünki ölümdən danışmaq elə də xoş bir şey deyil. Amma birbaşamı ölümdən danışırıq. Gəlin bu sualın cavabını öyrənmək üçün indi bəzilərinin imam, bəzilərinin peyğəmbər dediyi Sokratın necə yaşayıb, necə öldüyünə baxaq. Ona dostları dedilər ki, səni haqsız yerə öldürürlər. Gəl səni həbsxananıdan qaçıraq. O isə onlara dedi ki, ölmək üçün indikindən yaxşı zaman heç vaxt ələ düşməyəcək. Sokrat sözün tam mənası ilə kamil insandır. İndi gəlin görək belə bir adamı nə üçün ölümə məhkum elədilər. Sokrat kimdir? Tarix səhnəsində onun bu qədər parlaq bir yer tutmasının səbəbi nədir? Əziz dostlarım, bunlar köhnələrin söhbətidir deyib keçməyin. Sokrat son dərəcə maraqlı bir şəxsiyyətdir. Ümumiyyətlə fəlsəfi söhbətləri dinləməkdən vasitə keçməyin. Yunan filosofu Epikur bir məktubunda belə yazır: "Qoy cavanlığında heç kim fəlsəfəni öyrənməyi sabaha saxlamasın. Qocalanda isə güllərini fəlsəfi söhbətlərdə keçirməkdən usanmasın." Kim desə ki, fəlsəfə ilə məşğul olmağın vaxtına hələ qalır və ya vaxtı keçmişdir, O xoşbəxt olmaq üçün hələ vaxtım yoxdur və yaxud xoşbəxt olmağın vaxtı artıq keçib getdi deyənlərə bənzəyir. Hesab edirəm ki, bu söhbətimi heç ömründə fəlsəfəyə maraqlanmamış bir dost səbrilə anlamağa çalışaraq sona qədər dinləyərsə, onun üzünə dünya fəlsəfəsinin geniş bir qapısı açılar. Xüsusən ona görə ki, burada söhbət fəlsəfənin Əlifbası sayılan Sokratdan gəlir. Sokrat kimdir? O bir daş ustasının oğludur. Özü də gəncliyində bu işlə məşğul olmuşdur, amma sonralar heç zaman işləməmiş, bütün ömrünü yurttaşlarının doğru, dürüst yaşamasına həsr eləmişdir. O demək olar ki, qorxub bilməyən, cücülü, cəsarətli bir şəxsiyyət olmuşdur. Vətən uğrunda döyüşlərdə iştirak edərək böyük bir risk altında öz döyüş yoldaşını döyüş meydanından xilas etməsi o zamanlar dillərdə dastan olmuşdur. Döyüş, güləş yarışlarında iştirak eləmişdir. 2 dəfə evlənmiş, 3 oğlu olmuşdur. O başqaları kimi, yəni başqa sofistlər kimi verdiyi dərsələrə görə pul almırdı. Onun ətrafına həm sıradan gənclər, həm də varlı ailələrin uşaqları toplanmağa başlamışdılar. Onlar Sokratın bu qayğısız, sadə həyatından xoşlanır. Az qalırdılar ki, onun davranışını bir dinə çevirsinlər. Sokrat o qədər qayğısız görünürdü ki, bir dəfə ondan tələbələri soruşdular. "Niyə sənin alnında kədər əlaməti görünmür? Keyfin həmişə kök olur?" O da təəffür edib deyir. Çünki mənim elə bir qiymətli şeyim yoxdur ki, onu itirib kədərlənim. Burada söz onun tələbələrindən düşmüşkəm bir daha xatırladım ki, Şərqin Əflatun dediyi adam, yəni adını hər kəsin eşitdiyi Platon, Sokratın ən çox tanınmış tələbəsidir. Platon gəncliyində e, fəcialər, dram əsərləri, şeirlər yazmışdır. Sokratı dinlədikdən sonra gedib hamısını yandırır. Platon varlı bir ailənin oğlu idi, yəni aristokrat idi. Məlum olduğu kimi Sokratdan yazılı bir bir şey bizə qalmamışdır. Onun haqqında bizə gəlib çatan bütün əsas məlumatlar Platonun və digərlərinin, o cümlədən Aristotelin əsərləri ilə bizə gəlib çatmışdır. Sokrat nə öyrədildi? Sokrat əslində öyrətmir, yaşayaraq göstərir. O öz mübahisə aparmaq istedadı ilə həm söhbətlərinin, xüsusən mən bilirəm iddiasında olanların heç bir şey bilmədiklərini aşkara çıxarırdı. Sokrat həqiqətin aşkara çıxarılması üçün öz dialektik metodunu təklif edirdi. Dialektika nədir? Əlbəttə dialektika Sokratla başlamadı, ondan daha əvvəldən başladı. Amma Sokrat onu həyatın içinə gətirdi. Dialektika nədir? İcazə verin, bunu bir qədər açıqlamağa çalışaq. Dialektika yunanca mühakimə yürüdərək, mübahisə apararaq həqiqətin aşkara çıxarılma üsuludur, qaydasıdır. Loru dildə desək, bu qarışıq məsələlərin içindən sökə-sökə həqiqəti aşkara çıxarma üsuludur. Sokrat demokratiyanın əleyhinə idi. Məsələn, hər hansı bir məsələnin həllini səç xoqluğu ilə qəbul etmənin doğru olmadığını deyildi. Nə üçün? İndi gəlün görək bu məsələni öz tələbəsi ilə olan bir dialoqunda o necə əsaslandırır. Sokrat tələbəsindən soruşur. "Deyə görüm, alim olmaq asandır yoxsa cahil olmaq?" Tələbə. "Əlbəttə alim olmaq çətindir. Alim olmaq üçün oxumaq, çalışmaq lazımdır." Sahil olmaq üçün isə bunların heç birinə ehtiyac yoxdur. Bu dəfə Sokrat növbəti sualını verir. Dey görüm, gəminin hansı suvarda yelçən açmasını kim yaxşı bilər? Gəminin kapitanı mı, yoxsa gəmidəki 100 nəfər yolçu mu? Tələbə. Əgər orada bir gəmisçi, yəni o işdən anlayan biri yoxdursa, deməli ən doğrusunu kapitan bilmiş olar. Sokrat deyir. Görürsənmü məsələ səç çoxluğu ilə olmadı. Bəs necə olmalıdır? Deməli, hər iş öz əhrinə verilməlidir. O o işi bacarana verilməlidir. Sokrat cavablar verməkdən daha çox suallar verirdi. Onun bu sözünü yəqin ki, çoxumuz eşitmişik. Ey insan, danış, səni görüm. Nə üçün danış, səni görüm? Çünki söz insan daxilinə açılan ən geniş pəncərədir. Sokrat deyirdi: "Yalnız bir xeyir var, bilik. Yalnız bir şər var, cəhalət." Bu sözün şərhinə gələcəyəm, amma indi gəlin görək onu nə üçün ölümə məhkum elədilər. Deməli, Sokratın yaşadığı dövrdə Afinalılar Spartalılara, Spartalılar ilə müharibə eləmişdilər. Bu müharibədə Afinalılar, yəni Sokratın vətəni məğlub olmuşdu. Belə bir zamanda Sokratı dövlətin dayaqlarının dağıdılmasında, şəhərin tanrılarına inanmamaqda, gəncləri yoldan çıxarmaqda ittiham edirdilər. Onlar deyirdilər ki, sən yerlərin, göylərin işinə qarışırsan. Yəni əslində demək istəyirdilər ki, sən bizə mane olursan. Ona görə də sənin aradan götürülmən lazımdır. Sokrat nə edirdi? Sokrat adamlara çoxlu suallar verdiyi üçün onlarda diskomfort yaradır. O həqiqətən cəmiyyət üçün olmasa da, cəmiyyəti idarə edənlər üçün çox böyük təhlükə idi. O özü özünü belə tərif eləyirdi: "Mən yatmış Afinanı oyatmaq üçün onun kürəyinə qonmuş at milçəyəm." At milçəyəm. Kim onun sancanını öldürməz ki? Sokrat Bir mübahisə ustası idi. Ona demək olar ki, heç kim söz çatdıra bilmirdi. O bir andaca qarşısındakı adamı ağlsız yerində qoymağın ustası idi. Amma nəticə ətibarı ilə nə qazanırdı? Özünə böyük-böyük düşmənlər qazanırdı. Məs onun bu qabiliyyəti, qabiliyyətə malik olması idi ki, sonunda onu ölüm kürsüsünə çıxardı. Dostlar, söylədiyim bu epizod sizdə Sokratın hesabsız bir adam olduğu fikrini yaratmasın. Əgər elə olsaydı, o tarix səhnəsində bu böyüklükdə yer tuta bilməzdi. Başqa məsələ var. Ora gələcəyik. Sokrat elə bir müdrikdir ki, əgər ölümün də sirrini aça bilsəydi, ona hər şeyi bilən adam demək olardı. Sokrata dedilər ki, zəhəri içməyə hələ tələsməsin. Hələ vaxt var. O isə İxtrilmiş həyatı daha bir neçə saat da qorumaq fikrinə düşsəydim, özümə gülməyim gələrdi. Deyincə llada səhər gətirdisə. Sokrat görən hara tələsirdi? Mən deyim sizə, ölümün sirrini öyrənməyə tələsirdi. Həmin gün dostlarından biri əlində qəribə bir musiqi aləti ilə onun yanına gəlmişdi. Sokrat ondan soruşur ki, bu alət necə çalınır? O da deyir ki, ay Sokrat, Onun necə çalınmasını öyrənmək sənə nəyinə lazımdır? Sokrat ona cavab verir. Doğrudur. Bununla belə işmə yaramaz. Amma o öyrənmənin zövqu var ha. O hələ də xoşdur. Hətta ölümü belə unutdura bilər. İndi dostlar, göz önünə qədim Afinə şəhərini gətirim. Orada qayda belədir. Onların 500-lər deyilən bir məclisi var. Yəni parlament. Burada vəzifələr fuşklə ölüşdürülür. Hökümlər, qərarlar səsvermə yolu ilə çıxarılır. Yəni demokratiyadır. Sokrat burada həmin 500-lərin önündə çıxış edir. Ona görə ki, o Milet adlı bir cınız şairin şikayətini əsasən mühakimə edilirdi. Bu adam hələ gəncliyindən Sokrata paxıllıq edirmiş. Onu hardasə oxumuşam. Mən. İndi gəlin görək Sokrat özünü necə müdafiə elədi, nə söylədi. Dostlar, bir daha qeyd etdim ki, Sokratın özünü müdafiə əsəri onun tələbəsi olan Platon tərəfindən yazılmışdır. Platon o adamdır ki, bütün bu hadisələr zamanı Sokratın yanında olmuşdur. Sokrat onun gözü önündə baldıran zəhrini içərə gölmüşdür. Bu əsər Sokratın şəxsi həyatı, fəlsəfəsi və əxlağı haq əxlağı haqqında ən əsas və hər tərəfli məlumatı bizə verir. Bununla birlikdə yaşadığı dövrün bir çox əsas sosial, siyasi və hüquq hüquqi elementlərini əhatə edir. Onu da burada qeyd etdim ki, bu əsər Platonun bəşəriyət üçün ən böyük xidmətidir. Bu əsərlə o həm Sokrati, həm də özünü dünyanın malı edədi. Yəni bu əsər sıradan bir əsər deyil. Ümumiyyətlə bu insanlar sıradan insanlar değillər. Ona görə də beləcə dünya durduca duracaqlar. Nə isə ola bilər ki, inşallah Platon haqqında da bir bir söhbət hazırlayım. Hələlik isə Sokratın özünü müdafiə nitqinə dönək. Sokrat onu ittiham edənləri iki hissəyə ayırır. Keçmişdə ittiham edənlər və hazırda ittiham edənlər. O hazırki ittihamı açan milletin çeşmiş ittihamçıların sözünə aldandığını söyləyir. Bir daha xatırladım ki, Sokrata qarşı belə bir ittiham irəli sürülmüşdür. Deyirdilər, Sokrat həm yerin altını, həm də göyləri araşdırır. Gənclərin əxlaqını pozur. Buna görə də günahkardır. Həqiqətən ittiham belədir. Daha doğrusu budur. Sokrata deyirlər ki, sən çox bilirsən. Sokrat isə sübut eləməyə çalışır ki, xeyr, o yalnız bir şeyi bilir. O da həqiqətən heç bir şeyi bilmədiyini bilməsidir. Ümumiyyətlə Sokratın Afinada adının çıxmağının bir səbəbi var, müdrülüyü. Bunu hətta dəftəki tanrılar da təsdiq edirdilər. İndi ora gələcəyəm mən. Sokrat sözə belə başlayır. Başqa zamanlarda, başqa yerlərdə necə danışıramsa, burada da eləcə danışacağam. 70 yaşını ötmüş bir adamın bərbəzəklilik sözlərlə danışması gülünc bir işdir. Odur ki, siz mənim sözlərimin xoşmu, acı mı olduğuna deyil, doğru olub-olmadığına baxın. Dostlar, burada söhbətimin birinci hissəsini bitirirəm. Bir-iki günə inşallah davamını paylaşacağam. Mütləq izləməyə çalışın. Son bir ayımı Sokrati yenidən öyrənməklə keçirdim. Cəmsi bir saatlıq söhbət hazırladım. Onu da hər biri 15 dəqiqə olmaqla 4 hissəyə ayırdım. Cəmi 1 saatınızı verib əvəzində mənim 1 aylıq üstə gəl ömrüm boyu etdiyim çalışmaların bəhrəsini alacaqsınız. Davamını izləmək üçün kanala abunə olun. Allahın amanında qalın.